Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xocalı rayonu Həsənabad kəndində açıq ərazidə yanğın baş verməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, məlumatla əlaqədar əraziyə Dövlət Yanğının Mühafizə Xidmətinin qüvvələri və aviasiya dəstəsinin helikopterləri cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən görülmüş zəruri və təxirə salınmaz tədbirlər sayəsində yanğın daha geniş əraziyə yayılmasına, o cümlədən meşə zolağına keçməsinə imkan verilmədən söndürülüb. Həmçinin Xocavənd rayonunun Cütçü kəndi istiqamətində açıq ərazidə yanğın baş verməsi barədə daxil olmuş məlumat əsasında Nazirliyin qüvvələri əraziyə cəlb olunub. Hazırda göstərilən istiqamətdə Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri və aviasiya dəstəsinin helikopterləri tərəfindən yanğınla mübarizə tədbirləri davam etdirilir.